Aşağı ətraf venaların Doppler müayinəsi nə zaman lazımdır? Əgər ayaqlarda ağrı, şişkinlik, ağırlıq hissi, ödem, topuq nahiyəsində şişlik və günün sonuna doğru bu şişliyin artması müşahidə olunursa, ayaqlarda qıc olmalar, kramplar müşahidə olunursa, dəridə gözlə görünən xırda kapilyarların olması və yaxud da əllənən venoz strukturlar izlənilirsə, bu zaman mütləq aşağı ətrafların venaların Doppler müayinəsindən keçmək lazımdır. Aşağı ətraf venaların Doppler müayinəsi zamanı səthi və dərin venalar izlənilir. Qapaq vəziyyətinə baxılır. Əgər damarlarda venoz yetməzlik varsa, yəni qapaq çatmamazlığı varsa, bu zaman damar cərrahının konsultasiyası məsləhət görülür. Zamanında doğru diaqnoz qoyulmazsa, əgər aşağı ətraf venalarda olan genişlənmələr, varikoz genişlənmələr tromboflebitlə, hətta DVT ilə, yəni dərin venaların trombozu ilə ağırlaşa bilər. Vena uzun sürən xroniki venoz yetməzlik nəticəsində topuq nahiyəsində venoz yaralar formalaşır ki, bunlar çox gec sağalan, müalicəyə gec tabi olan yaralar olur.